Türkiyədə yaşayan sənədsiz azərbaycanlılarla bağlı yaradılmış işçi qrupun iyunun 24-də iclası keçirilib. Bu barədə jurnalistlərə açıqlama verən Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Türkiyənin müxtəlif şəhərlərində sənədsiz yaşayan soydaşlarımızın problemlərinin həll edilməsi istiqamətində mühüm addımlar atıldığını və prosesin bundan sonra da davam edəcəyini bildirdi. Burada fiziki olaraq insanların soyadı, adı, hansı sənədlər var. Yəni bu proses olmamışdı. Bunu həyata keçirdilər və eyni zamanda biz İstanbul valisi ilə burada görüşdük. Siz bilirsiniz ki, Türkiyədə buna Daxili İşlər Nazirliyi baxır. Daxili İşlər Nazirliyinin miqrasiya xidməti bizim Azərbaycan miqrasiya xidmətinin rəhbərliyi ilə görüş elədi Bakıda, sonra İstanbulda görüşdülər. Yəni belə-belə bir düstur formalaşdı ki, bu prosedur necə həyata keçirilməlidir? Bir loqaritm müəyyənləşdi. İndi isə biz bu işə təfsir verdik. Yəni ki, alqoritmi ki, necə bunu etmək olar. Və nümunə olaraq 18 nəfərə müddətsiz, bəziləri isə 5 illik müddətdə, yəni orada bir rüsum məsələləri var idi. Türkiyə dövlətdə sağ olsun, bütün rüsumlardan da azad etdi. Yəni 18 nəfərə bu bir pilot layihə kimi və yaxud da bir pilot istiqamət kimi təqdim olunur. İndi bu iş Azərbaycan dövlət tərəfindən davam olunur. Yəni bu prosesini pandemiya görə dayanmışdır. Burada yəni artıq biz bilirik nədən başlayıb, nəyə gedəcəyiz. Bizim də məqsədimiz komitə olaraq məhz bu proseduru formalaşdırmasına dəstək olmaq idi. İndi isə bu işlər Azərbaycan dövlətinin müxtəlif qurumları tərəfindən, işçi qrupunda olan qurumlar, Xarici İşlər Nazirliyi var, biz var, Miqrasiya Xidməti var, müxtəlif qurumlardan olan nümayəndələrlə bu Daxili İşlər Nazirliyi var. Bu proses orada davam olunur və bu istiqamət üzrə bizim işimiz gedir.